Əziz dostlar, hər vaxtınız xeyir olsun. Biz ənənəvi olaraq yenə Kənd Təsərrüfatı Nazirliyinin sosial şəbəkə üzərindən sizi salamlayırıq. Bugünkü mövzumuz elə dünənki mövzumun demək olar ki, davamıdır. Biz yenə strateji məhsul olan taxıl, taxılçılıq və bu sahədə mövcud olan qayğılar, problemlər və əldə olunmuş nailiyyətləri müzakirə eləmək istəyirik. Müsahibim Azərbaycanda Taxıl İstehsalçılar və Emalçılar Assosiasiyasının sədri Tali Qasımovdur. Tali müəllim, xoş gördük. Taxılçılıq artıq bütün dünyada olduğu kimi Azərbaycanda da, ölkəmizdə də çox strateji, əhəmiyyətli bir mövqeyə artıq çatmaqdadır və bunun nəticəsi olaraq artıq sizin assosiasiya yaranıb, fəaliyyətə başlayıb. Gəlin birinci qısa olaraq bu assosiasiya nəyə görə yaradıldı, hansı hədəfləri qarşınıza qoymuşsunuz və kimləri birləşdirmişsiniz burada? Çox sağ olun, təşəkkür edirəm. Azərbaycan Taxıl İstehsalçıları və Emalçılar Assosiasiyası bu yaxınlarda yaradılmışdır və bu sahədə, bu sektorda taxılı istehsal edən və emal edən bütün iştirakçıları, əksər iştirakçıları özünə birləşdirməkdədir. Məqsəd odur ki, bazar iştirakçıları bir-birlərini daha yaxından tanısın, bazarın hal-hazırda işləməyinə düzgün qiymət verilsin, informativ və maarifləndirici tədbirlər görülsün. Ümumiyyətlə, məqsədimiz odur ki, bazarda daha da aktiv fəaliyyət göstərək, təşviq eləyək ki, insanlar düzgün, fermerlər düzgün formada, qaydada öz istehsallarını təşkil eləsinlər. Fermerləri məlumatlandırmaqdır bizim emalçılar olaraq başqa bir vəzifəmiz ki, fermerlər bilsinlər ki, istehsal elədikləri məhsulu, taxılı, arpanı hara, hansı məntəqələrə təhvil verib öz pullarını ala bilərlər və bununla da növbəti mövsüm üçün daha da əlverişli şəraitdə, daha da geniş kapitalla, daha da artıq sahələrdə və məhsuldarlıqlarla öz əkinlərini təşkil edə bilsinlər. Qalibəm, burada bir məhdudiyyət var mı? Tutalım ki, bilirsiniz ki, Azərbaycanda taxıl istehsalçıları 1 hektardan 3 hektara qədər əksəriyyəti təşkil edir. Amma 50 hektar, 100 hektar, hətta ondan daha yuxarı olan taxıl istehsalçılarımız da var. Siz əsasən hansı elektorata hesablanmış bir qurumdur? Məsələn, 2 hektarda əkən də sizin ətrafınızda birləşə bilərmi? Və sizin ona dəstəyiniz nədən ibarətdir? Əlbəttə, biz heç bir məhdudiyyət qoymuruq. Bizim üçün taxılı 2 hektar üzərində də əkib becərən və yaxud da ki, 100 hektardan artıq sahəsi olan fermer və kəndlilər, bunların arasında heç bir fərqi yoxdur. Nəticə etibarilə taxıl respublikada müxtəlif fermerlər tərəfindən istehsal olunur və bizim də əsas məqsədimiz odur ki, onlar vaxtında öz istehsal etdikləri taxılları taxıl alan təşkilatlara, emalçılara təhvil verə bilsinlər. Bilirsiniz ki, son illər ərzində dövlətin qayğısı ilə çoxlu sayda rayonlarda taxıl qəbul məntəqələri və taxıl elevatorları, anbarları tikilmişdir. Bu anbarların rolu ondan ibarətdir ki, fermerlər öz istehsal etdikləri məhsulları artıq yığıb saxlaya bilərlər və onlar artıq öz söz sahibidirlər, o taxılı nə vaxt satsınlar. Əvvəllər bu imkanlar geniş deyil idi. Bunu bildirmək lazımdır ki, əvvəllər fermerlər məcburiyyət qarşısında satırlar idirsə, indi artıq həmin fermerlər düşünürlər və nə vaxt onlara daha əlverişli qiymət konyunkturası əmələ gəlirsə, o vaxtda satırlar. Bu da fermerlərin bilavasitə lehinə işləyən bir amillərdən biridir. Bəli, çox haqlı olaraq qeyd elədiniz. Açıq bu mövcud problemlərdən biridir ki, bizim xüsusən xırda istehsalçılarımız taxılı yığırdı, saxlama yeri yoxdur. Hətta bilirsiniz, uyğunlaşdırılmış yerdə saxlayırdılar, taxıl özü zərər vericiyə sirayətlənirdi və s. və fermer iqtisadi baxımdan ziyana düşürdü. Gəlin qısa olaraq ötən ilinə bu ilki vəziyyətə də bir baxaq, Taleh müəllim. Hansı, deməli, biz müqayisələr apara bilərik, keçənki taxılçılıq vəziyyəti və bu ilki, hansı irəliləyişləri müşahidə edirik? Bu il Azərbaycanda taxıl biçini üzrə məhsuldarlıq ötən ilə nisbətən daha çox olacaq. Bunu artıq müşahidələr öz sözünü deyir. Qeyd eləmək lazımdır ki, ötən ilin iyulun 9-una olan məlumatı, bu ilin iyulun 9-una olan məlumatı
ötən ilin eyni dövrü ilə müqayisə eləyəsək, biz görərik ki, 24% ümumi məhsuldarlıqda artım var. Bu ilin iyulun 9-una olan məlumata görə, ölkədə 2 milyon 884.000 ton taxıl istehsal olunmuşsa, yığılmışsa, eyni dövrdə, keçən ildə isə 2 milyon 319.000 ton idi bu rəqəmlər. Başqa sözlə demək olarsa, bu il ötən ilə nisbətən 565 min ton daha artıq, daha çox taxıl yığılıb. Eyni ilə bildirmək lazımdır ki, əgər ötən il hər hektara görə məhsullarlıq 29,6 sentner idisə, bu il hər hektara orta məhsuldarlıq 31,6 sentnerə qədər yüksəlib. Yüksəlmə var, Talim müəllim, amma gəlin etiraf edək ki, bu ölkənin qarşısında duran strateji hədəfə görə məhsulların artırılması ən ciddi məsələlərdən biridir. Bu uzun illərdə hədəfdir və bu məhsulların artırılması bilirsiniz, sadə məsələ deyil. Burada torpağın keyfiyyəti də durur, aqrotexniki məsələlər də durur. Yəqin ki, indi bizi izləyir. Xırda deməli taxıl əkənlərimiz ən çox verilən suallardan biri budur. Bax, assosiasiya bizim xırda fermer təsərrüfatdan qarşısına duran prinsipal məsələlər ki var, maarifləndirmədir, aqrotexniki məsələlərdir, keyfiyyətli toxum materiallarının istifadədir. Maarifçilik aspektindən nə kimi dəstəyiniz olacaq, hansı məsələləri planlaşdırırsınız? Tam düzgün vurğuladınız. Maarifləndirmə bu işdə əsas rollardan birini oynayır. Eyni ilə vurğulamaq lazımdır ki, əvvəllər kəndlilər gübrə və gübrələrlə təmin olunan zaman onların o gübrələrə daha uzaq idi onlara. Bugün düz qapılarına qədər o gübrə onların çatdırılır. Bizim assosiasiya olaraq əsas məqsədlərimizdən biri də odur ki, fermerləri, kəndliləri maarifləndirmək və bazarın nəbzini onlar düzgün tuta bilsinlər. Çünki ildən ilə hər bir növ məhsulun dünya bazarlarında qiyməti qalxır. Baxırsan, bu il dünya bazarında qarğıdalı bahadır, amma taxıl ucuzdur, gələn il tamamilə əksinə olur. Bu balansı düzgün tənzimləmək üçün biz də onlara öz tövbəmizi vermək istəyirik. Çünki o fermer o işdən qazanmalıdır ki, əlavə növbəti ildə o əksin, daha çox əksin, daha çox qazansın, növbəti il daha da çox əksin. Yəni, bizim də tövbəmiz o formada ola bilər ki, maarifləndirmə vacib bir amillərdən biridir. Aqrotexniki qaydalara riayət etməkdən tutmuş, nə əkə bilərsən o sahədə, eyni məhsulu, eyni növü neçə il dalbadal əkə bilərsən. Bu sahədə bizim çalışacağıq ki, bizim də öz qatqımız olsun. Tamam, çox vacib məqama toxundunuz. O mövzunu biraz genişləndirim. Bizim deməli dədə-babadan belə bir qayda var ki, əkən heç vaxt sata bilmir. Satmaq ayrıca bir işdir, əkmək ayrıca bir işdir və tez-tez bizim fermerlər bizə bax elə sizin dediyiniz məsələ ilə bağlı suallar yönləndirirlər ki, nə əkim ki, bunun bazar dəyəri olsun, bazar konyunkturasına düz gəlsin. Məsələn, çox maraqlanırlar ki, bugün xarici ölkələrdə tendensiyalar necədir? Ən çox taxıl deyirik, taxıl imumatdır, amma hansı məhsullara daha çox böyük tələbat var? Elə bizim özümüzdə Azərbaycanda etiraf eləyək ki, çox məhsullara ehtiyac var ki, o bizim əkin strukturundan çıxıb. Qarabaşaqdır, darıdır, noxudun özüdür, soya kimi qiymətli bir bitki bizim əkin strukturumuzda çox cüzi yer tutur, etiraf eləməliyik. Yəni, bu yeni metodologiyanın tədbiqi ilə bağlı, yəni ki, siz bir maarifçi işlər aparasınız və yaxud da bazararda gedən tendensiyaları bizim fermerlərə çatdırmaq lazım ki, qardaş, bu sortdan əyək, bu məhsulları əldə elə və yaxud da qarabaşaq əyək, daxili bazarda daha çox pul qazanmaq olar. Bax, bunlar da vacib məsələlərdir. Tam doğru buyurursunuz. Bu sahədə fermerlərə maarifləndirmə işləri həyata keçirilməlidir. Məsəl üçün götürək bərk buğdanı. Buğdanın bərk növündən makaron və makaron məmulatları istehsal olunur, bilirsiniz onu. Və Azərbaycanda Cəllabat bölgəsində, Bilasivar Cəllabat bölgəsində, bəlkə də mən sizə deyim, Qazaxıstandan və Rusiyanın bəzi bölgələrindən də daha əlverişli həm iqlim, həm də ki, torpaq şəraiti var ki, o bərk buğdası, buğda orada istehsal olunsun. Hətta nəinki yerli makaron emalını, makaron istehsalını ödəyə biləcək qədər bərk buğdası orada istehsal eləmək olar, hətta onu ixrac da eləmək olar. Dünyada makaron istehsal edən ölkələr var, İtaliyanın özü, hal-hazırda onlar bərk buğdanın ən böyük dünyada alıcılarından biridirlər.
Eynilə soyanı vurğuladınız. Soyan daxili bazarda istehsal olunması, həmçinin onun idxalından asılılığın azalması, həmçinin toyuq ətinin aşağı qiymətinin aşağı maya dəyərinin düşməsi deməkdir. Soya üçün də əlverişli şəraitdir. Biz bu sayədə istəyirik ki, bir broşuralar, maarifləndirici, informativ bir bukletlər nəşr edək və xaricdən də bəzi mütəxəssislər dəvət eləyək ki, onlar bizim tədbirlərə də iştirak eləyib fermerlərimizlə fikir alış-veriş eləsinlər və öz təkliflərini onlara irəli sürsünlər, məsləhətlərini də bildirsinlər. Nə qədər üzvləriniz var? Bizim təxminən 55-ə yaxın üzvümüz var, amma lakin bunların sayı artacaq. Biz hədəfləyirik ki, əsasən üzvlərimizin sayı arasında kiçik və orta sahibkarların da rolu, yükü artıq olsun. Çünki yerlərdə, sahələrdə əsas işləyənlər onlardırlar və onların bizim üzvümüz olması bizim üçün çox vacib bir amildir. Talim, sir deyilsə, indi biz eyni ölkədə yaşayırıq. Bu üzvləriz hansı regionlarda fəaliyyət göstərirlər? Yəqin ki, bizim fermerlərimizi maraqlandıracaq və daha çox hansı istiqamətdə formalaşmış şirkətlər, istehsalçılar siz bu assosiasiyada birləşdirməlisiniz? Məsələn, regionumuzun ən ucqar bölgələrində kimlər var sizin qurumda? Regionun, respublikamızın bir çox bölgələrindən bizim üzvlərimiz var. Əsasən, Beyləqan, Kürdəmir, Cəllabad, Samux, Şəki, Şamaxı bölgəsindən və s. Sadəcə olaraq biz hədəfimiz odur ki, istəyirik ki, üzvlərdən daha çox kiçik və orta sahibkarlıq subyektləri də olsunlar. Bu, onlara daha da yaxşı olardı. Çünki bu taxıl istehsalı elə bir prosesdir ki, bunun hamısı biraz uzun müddətli bir, perspektivli bir işdir və bazarın bütün iştirakçılarının bir çətir altında birləşib, sağlam rəqabət formasında və informasiya mübadiləsi şəklində fəaliyyət göstərilməsi düşünürük ki, çox pozitiv olardı. Çox sağ olun, Talib müəllim. Dediyimiz kimi, taxılçılıq çox strateji məsələdir. Sizin qurumda qarşısına belə bir uzun müddətdir, çox əhəmiyyətli məsələlər hədəf qoyub, sizə uğurlar arzulayırıq. Biz hələ ki, taxılçılığın bu günə qədər olan göstəriciləri haqqında danışdıq. İnşallah, qısa müddətdə son nəticələr üzə çıxacaq və biz yəqin ki, Assosiasiyasının bir yerdə 2019-cu ilin nəticələrini bir də sizinlə müzakirə eləyəcəyik. Xatırlatmaq istəyirəm ki, müsahibimiz Taxıl İstehsalçıları və Emalçılar Assosiasiyasının sədri Talih Qasımov idi. Sağ olun dostlar, növbəti görüşlərə qədər.